Sabahınız xeyir olsun, Kübra, Sərdar və bizi izləyən tamaşaçıları salamlayıram. Bildiyiniz kimi bizim qaynar xəttimizə gələn şikayətləri biz səhər-səhər canlı bağlantı vasitəsilə əsasən işıqlandırırıq və sujetlər bundan bağlı təqdim edirik. Məsələnin həllini tapana qədər, axıra qədər gedirik və sizə göstəririk bunu canlı-canlı. Bu dəfə isə qaynar xəttimizə, yəni WhatsApp nömrəmizə gələn şikayəti deyil, bizim Instagram hesabımıza xəbərin, bildiyiniz kimi bizim Instagram hesabımız da mövcuddur və Facebook hesabımız da var və biz gün içərisində digər sosial şəbəkələr gələn şikayətləri də işıqlandırırıq. Qeyd etdiyim kimi, Instagram hesabımıza gələn xəbərin altdan xətt olsun, altdan xətt Instagram hesabımıza gələn şikayəti işıqlandırmaq üçün buradayıq. Mən istəyirəm şikayəti səsləndirim sizə. Belə ki, Cavid Ağazadə adlı izləyici yazıb ki, Nərmanov rayonu Əliyar Əliyev küçəsi Keçilə bazarı ətrafında yalnız 24 nömrəli avtobus xidmət göstərir. Dəfələrlə biz sakinlər yeni xətlərin ayrılması üçün müraciət etsək də heç bir nəticə yoxdur. Və biz həmin söz gedən ərazidəyik. Mən istəyirəm göstərək buradakı dayanacaqdakı lövhəni və lövhədə də qeyd olunduğu kimi sadəcə burada 24 nömrəli avtobus fəaliyyət göstərir və sakinlər bir də qeyd ediblər ki, bu avtobus xətti çox böyük intervalla işləyir, yəni gec-gec gəlir. Bu da sakinlərin əsas şikayətindən biridir. Biz də təbii ki, Xəbərin Olsun komandası olaraq bunu sizə həqiqətən də əyani şəkildə göstərmək üçün hazırda buradayıq. Gördüyünüz kimi hələ də avtobus gəlməyib və biz Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə, AYNA-ya bu barədə müraciət ünvanladıq, sakinlərin şikayətini ünvanladıq və Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov anındaca bizə cavab verdi. Buradan təşəkkürümüzü bildiririk. Onun cavabı bundan ibarətdir ki, 24 nömrəli marşrutda hərəkət intervalı 8-9 dəqiqə olmaqla 14 avtobus fəaliyyət göstərir. Mən düşünürəm ki, 8-9 dəqiqə intervalın özü belə geçdi. Nəzərə alsaq ki, burada yalnız bir marşrut xətti fəaliyyət göstərir. Ona görə də 8-9 dəqiqə çox böyük bir intervaldır. Və yazıb ki, günün müəyyən saatlarında marşrut avtobusunun keçdiyi prospekt və küçələrdə nəqliyyat sıxlığı olduğundan ola bilsin ki, 24 nömrəli avtobus bu səbəbdən də gecikir, yəni onun hərəkət intervalı artır. Lakin Tural müəllim bizə belə bir informasiyanı da çatdırdı ki, tezliklə yeni əhalinin, yəni sərnişinlərin əl çatanlığını, nəqliyyata, ictimai nəqliyyata əl çatanlığını təmin etmə məqsədi ilə yeni marşrut şəbəkəsi layihəsi hazırlanıb və bu yeni marşrut şəbəkəsi rəqəmsal əkiz vasitəsilə idarə olunacaqdır. Bu yeni maraqlı layihə nədən ibarətdir? Tam şəkildə açıqlamasa da qeyd edib ki, nəticədə ictimai nəqliyyata əl çatanlıq daha da artacaq və yeni marşrut şəbəkəsi sayəsində yeni marşrut zolaqları yaranacaq ki, bu da intervalların azalmasına və sərnişinlərin vaxtında mənzil başına çatmasına şərait yaradacaq. 250-dən çox avtobus yenidən istismara buraxılacaq. Mən düşünürəm ki, bu layihə bu küçəyə də ümid edək ki, tətbiq olunacaq və tezliklə burada təkcə 24 nömrəli avtobus deyil, digər marşrut xətlərdə fəaliyyət göstərəcək ki, sakinlər mənzil başına həm vaxtında çatsın, həm digər istiqamətlərə də rahatlıqla gedib gələ bilsinlər. Və gördüyünüz kimi, baxın, hələ də buradayıq, artıq neçə dəqiqədə danışırıq və hələ də bir avtobus keçməyib buradan. İstədik bunu da sizə əyani şəkildə göstərək, sakinlərin şikayətini göstərək. Yəni, biz təkcə bizim qaynar xəttimizə, WhatsApp nömrəmizə gələn şikayətləri deyil, həm də digər sosial şəbəkə hesablarımıza gələn şikayətləri də gündəlik olaraq yoxluyuruq, nəzarətdən keçirdirik, incəliyirik və vacib məsələləri isə mütləq canlı yayın vasitəsilə diqqətə çatdırırıq. Bizdən bu qədər, söyləyəcəklərim bu qədər və hələ də avtobus yoxdur.